Biz Metaverse komandası olaraq B mərhələsində raket hazırlamaq qərarına gəldik. Bu raket vasitəsilə dənizdə baş verən hadisələr nəzarət altında olacaq. Raketin eskizini çəkdikdən sonra Blender proqramından istifadə edərək modelin hazırlanma prosesinə başlayırıq. Modeli hazırladıktan sonra Flash Print'te kəsib 50 santimlik modeli ayrı-ayrı hissələrlə printə veririk. Daha sonra tüstü hissəsində Blender'da sculpt edirik və eyni zamanda Page'də hazırlamağa başlayırıq. Bunları etdikdən sonra kranı və eyni zamanda çarxıq və tutacaqlarını hazırlamaya başlayırıq. Scissors Lift'i hazırlamaq üçün Tinkercad'dan istifadə edirik və orada müxtəlif parçaları hazırlayırıq. Bütün modelləmə işləri bitdikdən sonra çap işlərinə başlayırıq. Çap etdiyimiz hissələri bir-birinə yapışdırırıq və daha sonra Scissors Lift'i hazır vəziyyətə gətiririk. Tüstünün içinə LED işıq əlavə edirik. Raketin uz hissəsini hərəkətə hazır vəziyyətə gətiririk və qapıya touch sensor əlavə edirik.